Corat qəsəbəsində vətən müharibəsində qəhrəmancasına şəhid olan Cəbrayıl Dövlətzadənin barelyefinin açılış mərasimi keçirilib. Əslən, Zəngilandan olan Cəbrayıl Dövlətoğlu Dövlətzadə 2001-ci il tarixdə Sumqayıtda anadan olub. Azərbaycan Silahlı Qüvvələrinin hərbi qulluqçusu olan Cəbrayıl Dövlətzadə bir ildən çox idi ki, Cəllabad rayonunda hərbi xidmət keçmişdi. O, 27 sentyabr 2020-ci il tarixdə Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsi zamanı könüllü formada ordu sıralarına qoşulub. Cəbrayılın azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Ona yaxın erməni hərbçisi ilə tək başına Əlbəyaxa döyüşə girib. Dövlətzadə bir polkovnik və generalı əlləri ilə boğaraq öldürüb. Və general-mayor Polad Həşimov polkovnik İlqar Mirzəyevin qisasını alaraq sentyabrın 28-də şəhid olub. Şəhid olarkən 19 yaşındaydı. Cəbrayıl Dövlətzadə 2-ci Fəxri Xiyabanda general Polad Həşimovun məzarının yanında dəfn olunub. Qeyd edək ki, şəhidin şərəfinə barelyef hazırlanıb və Sumqayıt şəhərinin Corat qəsəbəsində barelyefin açılış mərasimi baş tutub.